Menzil almak için pul lazımdır. Onun təmiri isə daha çox vəsait tələb edir. Mənzil alarkən kağız əngəli insanı yorur. Alınan mənzil nə dərəcədə sənədləşdirilib? Bu da indi çox böyük sual altındadır. İndi Akkord uzun müddətli kredi şərtləri ilə ilkin ödənişsiz mənzil sertifikatı ilə təmin olunmuş tam təmirli mənzil sizə təklif edir. Müqavilə imzaladığı gündən sonra 6 aya tam təmirli mənzillərinizə sahib olun. Akkord Şirkətlər Qrupu. Yeni keyfiyyət nişanı.